Macronun Avropa İttifaqı ölkələrinin Ukraynaya qoşun göndərə biləcəyi ilə bağlı açıqlaması qitənin Rusiyanın hərbi planlarını pozmaqla bağlı qətiyyətini nümayiş etdirir. Bu barədə The New York Times nəşrində məqalə dərc olunub. Bildirilir ki, Macronun açıqlamaları Ukraynanın Vaşinqtonda yardım problemləri ilə üzləşdiyi bir vaxta təsadüf edir. Kongresdə oturan respublikaçılar hazırda xeyli ehtiyac duyulan maliyyə yardımının qarşısını alırlar. Müəllifin sözlərinə görə, Avropa liderləri Rusiyanın uzatdığı müharibədə rəsmi Kiyevə dəstək verməyə hazır olduqlarını nümayiş etdirirlər. Çünki döyüşlər qeyri-müəyyən vaxta qədər uzanır və Amerika Birləşmiş Ştatlarının gözlənilən yeni yardımları şübhə altına düşür. Qeyd edək ki, Emmanuel Macron fevralın 26-sında Parisdə keçirilən Ukraynaya dəstək konfransında qalmaqallı açıqlamalar verib. O deyib ki, Qərb müttəfiqləri Kiyevi orta və uzaq mənzilli raketlə təmin etmək üçün koalisiya yaradıblar.